Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənnini Madonna ağır bakteriyal infeksiyaya yoluxaraq xəstəxanaya yerleştirilib. Oxu24.com haber verir ki, Sky News'un məlumatına göre sənətçi ötən şənbə iyun 24-də xəstəxanaya yerleştirilib. Əvvəlcə Madonna reanimasiya şöbəsinə yerleştirilib. İndi onun səhəti getdikcə yaxşılaşmağa başlayıb. Lakin müğənnini hələ də həkimlərin diqqətindədir. Xəstəliyi səbəbindən Madonna'nın iyun 15-də başlamalı olan konsert turu təxirə salınıb.